müharibə bitməyib yadında qaz. Sülh müqaviləsi yoxdursa müharibə ola bilməz. Yox, bitməyib. Əsas sülh müqaviləsi yoxdursa demək müharibə bitməyib. Şəhətlər olmasa yaxşıdır, müharibə bitsə yaxşıdır əlbəttə. Cavan-cavan uşaqlarımız qırılır. Onun hamısı ürək ağrısıdır. Əlbəttə müharibə qutarsa, sülh olsa hər şey yaxşı olar. Münasibətim nə olacaq? Erməni sülhə gəlmirlər. Nə münasibətim olacaq? Bu ermənin günahıdır, bizim günahımız deyil. Yəni hər dəfə təxribat törədir, sərhədi pozur. Yəni bizim əsgərlərə təxribat törədir, bizim orduya qarşı təxribat törədir. Ona görə də bizim başqa yolumuz yoxdur. Buna cavab verməliyik. Əgər cavab verməsək, erməni gəlib oturacaq bizim çiynimizdə. Müharibə gedir də bizə. Torpaqlarımız samalanmayıb. Müharibə heç bitməyib axı. Müharibə bitsə biz şəhid verərik. Yəqin ki bu lazımdır ki dövlət bilir də nə edir. Heç bir ana, heç kim istəməz ki övladı şəhid olsun. Heç bir rəhbər də istəməz ki dövləti bu qədər şəhid versin. Mən elə hesab edirəm ki müharibə bitmir. Müharibə vaxt bitəcək ki biz Xankəndinə bayrağımızı sancacağıq və Ermənistanla Azərbaycanın 45-ci ildə BMT tərəfindən tanınmış sərhədlərini özümüz başlayacağıq qorumağa. Nə bir nəfər o ayına buraxacaq, nə bir nəfər buraya. Olmasın. Salamatçılıq olsun.